하자. 그러자, 엄마, 그러자. 민호쇼. 나 들어, 내 시티 산대 줄어. 나 그나 투가다. 내가 들? 내가. 마지막 만화 테시 드람 가방 내 시티 드람. 그래 되나 봐. 요. 약속은 있다니 멤버산. 내가 사촌 남이 들었어 얘네. 요, 멤버산. 내 사촌스. üç kardeşik. Bey, üçsüz de oğlansız. Yok, böyük kardeşim Erdədir, ortancı Votvotdadır. Mən də inşallah dərs götürüb də görəm məhkim alacaq. Yenə aparım onu. Xlor da tök. Kislata. Tanrım, nereden sevdim, nereden düştüm bu belaya? Yanıdım, isyan ettim, kurban oldum bu sevdaya. Bilirim, sana yemeği getirmişim. Sağ ol. Aşkım, kurban olamam sen. Çok sağ ol, ömürüm. Ay, geçelim sen. Sen yemeği hanım. Sözün açığı mənim üstümdə pul çox az idi. Özümü ala bilmədim. Elə sokdan da bir anca içdim. Dedim yemək yemərəm, sən yeyərsən. Mən sənə baxaram. Eybi yox, mən sonra yeyərəm. Başım xarab. Mən bu necəsən yiyin? Boğazımdan kesmək istəmirəm. O da özünü yeyirəm. Demə, sən boğazında qalar. Ay Talib, yatırsan? Yox, saçımı qırdırıram. Görmüşsən yatıram. Gəl yerində yat, burada niyə yatırsan? Gözdə futbola baxıb gəldim. O qabanıç maşını izlə, o qabanıç maşını izlə! Bu maşını gedim ya axı. Gəl getmə, prosto belə izlə. O sənin mə? Dur. Hoppı! Nakire adama tereli, ben kodunum sacama tereli. Nakire adama tereli, ben kodunum sacama tereli. Aşkım, hatırlıyor musun 10 yıl önce ne kadar mutluyduk ya? 10 yıl önce tanışmıyorduk ki biz. Ben de onu diyorum ya. Şam ol məndəki pərhanə tək Fırlanın başıma fırlanın İzin ver bir dəli divanə tək Fırlanın başıma fırlanın Hey!
Ay! No, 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 no. No, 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 no. Yazır mənə görkəmli şairəm Paklı yar olmasan da gündəmli şairəm Gör nə vaxtı görüşmür ya Qarşına yaxşı-yaxşı fikirləş. Bu işi necə qurtaracağı sənə bəllidir. Topxanan yox, cəbbəxanan yox. Namusumuz, qeyrətimiz var, bəy. Dözərik. Çəkdi duman bana, dön bunu hər tadın aklını kaybedəcək. Harmadım, içmedim, on gündür bu durum beni mahvedəcək. Senin hər türün ayrı bir sev. Vereceğim, vereceğim, vereceğim. Seni istiyorum. Go!
kalbimi kırdın bin defa. Sakın dönme ardına, son kez geldim kapına, tüm aşkların ardına. Kalbimi kırdın bin defa. Bizi istemeyenler ölsün. Bizi isteyen Allah istesin, istemeyeni Cenab-ı Ezrail'in erkeği aparsın, getirmesin. İlahi Allah.